Qənimət bəy, həqiqətən də çox təhlükəli və sərt ritorikadan istifadə olunur və bu artıq bizim gözlərimizin önündə dünyanın dəyişdiyinin əlavə bir sübutudur. Bir neçə il bundan öncə necə bunu təsəvvür eləmək olardı ki, Fransanın prezidenti səviyyəsində Avropa ölkələrinin Ukraynaya ordu yeridəcəyini təsəvvür eləyəsən. Nəinki bir neçə il, hətta bu savaş təzə başlayanda bunu heç kim təsəvvür eləyə bilməzdi. İllər öncə necə təsəvvür eləmək olardı ki, ABŞ-ın, hansısa politoloq yox, ABŞ-ın müdafiə naziri elə vəziyyət yaranacaq ki, NATO ilə Rusiyanın savaşı qaçılmaz olacaq, zərurətə çevriləcək kimi bəyanat versin. Ondan əvvəl Almaniyanın müdafiə naziri belə bəyanat vermişdi. Ondan əvvəl İsveçin müdafiə naziri belə bəyanat vermişdi. Yer gəlmişən görürsünüz, həm də bu bəyanatları verənlər hərbi ilə birbaşa bağlı olan, müdafiə sahəsinə rəhbərlik eləyən şəxslərdir. Və onlar Avropanı, ABŞ-ı, bütövlükdə Qərbi Rusiya ilə potensial toqquşmaya psixoloji olaraq hazırlayırlar. Qaldı ki, konkret bu bəyanatların verilməsinin motivlərinə burada bir çox motivlər var. İlk növbədə daxili siyasi motivlər var. Bilirsiniz, məsələn, belə deyək, Fransada hər zaman De Gaulle-dan irəli gələn, onun adı ilə bağlıdır. Əslində, kökü daha dərindir. Çünki Fransada bir imperiya dövləti olub. Bütün imperiya xalqlarında o böyük dövlətçilik iddiası olur. De Gaulle bunu hətta demokratik Fransa üçün də inkişaf elətdirdi ki, bizim özümüzün bir avtonomiyamız olmalıdır. Yəni, biz Amerikanın başqa ölkələri yedəyincə getməli deyilik. Öz avtonomiyamız olmalıdır bizim. Və bunu son illərdə Macron da ifadə eləmişdi. Avropanın o strateji muxtariyyəti olmalıdır fikri irəli sürüləndə hələ heç Rusiya Ukraynaya müdaxilə eləməmişdi, işğala başlamamışdı. Yəni, Fransanın onsuz da yaddaşında belə bir şey var. Fransızlar bunu çox sevirlər. Məsələn, necə qardaş Türkiyədə, tutaq ki, Osmanlı irsinə iddia eləmək xalqa xoş gəlir. Türkiyəni bir regional dövlət kimi görmək əhalinin xeyli tərəfindən rəğbət yaradır. Eləcə də Fransada əhali tərəfindən Fransanın böyük dövlət kimi, Avropanın lider dövləti kimi, o cümlədən ABŞ-ın kölgəsi olmayan bir dövlət kimi təlqin edilməsi, təbliğ edilməsi fransız seçicisinə bir ilk növbədə xoş gəlir. Birinci bax məsələ budur. Deməli, indi Macron ona oynayır ki, Fransanın daxilində deməli, yenidən biz Fransanı böyük eləyirik, Avropanın lider eləyirik, buna hesablanmış açıqlamadır. İkincisi, real olaraq İş elə gətirib ki, həqiqətən də Fransa hərbi baxımdan Avropanın liderinə çevrilir. Baxın, bu son vaxtlar xüsusilə də ABŞ-da prezidentliyə potensial namizədlərdən biri Trump tərəfindən açıqlamalar veriləndən sonra ki, o NATO üzvü olan ölkələri qorumaya bilər ABŞ. Deməli, Avropanın daxilində çox ciddi şəkildə ABŞ-sız biz özümüzü necə qoruyarıq, xüsusilə bu aqressiv Rusiyadan sualı yaranır. Bu barədə çox ciddi Avropada müzakirələr gedir və çıxır ortalığa ki, sən demə, Avropa Birliyində bu böyük iqtisadi güc baxımından Avropa Birliyi çox böyük gücdür. Amma bunun hərbi baxımından Rusiyadan müdafiəsi sən demə hələ bu gündə ABŞ-dan asılıymış. ABŞ-ın dəstəyi olmasa Avropa Birliyi üçün çox çətin olar. Xüsusilə də strateji döyüş silahlarında, yəni məsələn nüvə silahı ilə bağlı ortaya çıxır ki, Avropanın yeganə Avropa Birliyinin, Avropada Böyük Britaniya da var, amma Avropa Birliyinin yeganə nüvə dövləti Fransaymış. Yəni, əgər birdən Rusiya ilə konfrontasiya dərinləşsə və ABŞ da nəzəri cəhətdən Trumpın dediyi kimi bir yolla getsə, özünü izolyasiya xətti aparsa, o zaman bütün Birləşmiş Avropanı Rusiyanın bu nüvə təhlükəsindən Fransa müdafiə eləmək məcburiyyətində qalır. Və üstəlik, bütün Avropanın içində ən güclü, müasir hərbi sənaye kompleksi də Fransanındır. Düzdür, indi son vaxtlar Alman başını işə düşür. Almanya xüsusi olaraq 100 milyard avrolu fond ayırıb bütün deməli texnikasını yeniləşdirmək, müasirləşdirmək, hərbi sənayeni diriltmək istiqamətində addımlar atır. Amma onun nəticə verməsi üçün hələ illər lazımdır. Bu günə Avropa Birliyinin daxilindəki əsas güc Fransadır. Və Fransa bir 20 dövlətin, hökumətin başçısını toplayır günün birində. Müzakirə eləyir ki, yaxşı bu Ukrayna məğlub olsa və Rusiyanın görürsüz ritorikasını. Rusiyanın ritorikası nədir? Məsələn, onların təbliğat kanallarını mən izləyirəm. Bir gün danışırlar ki, bəs Rus əsgərinin
Paris'i işgal eləməsinin 210 ili tamam oldu, növbəti dəfə Paris'ə getmək lazımdır. Başqa gün danışırlar ki, Berlin'e yeniden bayraq taxmaq lazımdır. O birisi gün müzakirə edirlər ki, hələ Ukraynanı alaq, sonra müzakirə edər ki, hansı istiqamətdə davam edəcək. Çox açıq şəkildə dövlət televiziya kanallarında rəsmən Kremlin sözçüləri tərəfindən belə bir ritorika ilə hərbə zorba siyasət aparılır. Necə bunu Avropalılar, qərblilər qulaq ardına vursunlar ki, yox, Rusiya bunu eləməz. 10 il bundan qabaq kimin ağlına gələrdi ki, Avropanın mərkəzində 10 millərlə bina dağıtılacaq, böyük aviasiya bombaları ilə, raketlərlə, artilleriya sistemləri ilə 10 millərlə bina dağıtılacaq. Üst-üstə bax günü bugünə ən belə deyək o minimal hesablamalarla Rusiya və Ukraynanın birlikdə bir yarım milyon nəfər itkisi olub. Bunu 10 il bundan qabaq kim təsəvvür edə bilərdi ki, Avropanın mərkəzində belə bir savaş olacaq? Ona görə də indi ayılıblar. İndi başa düşürlər ki, həqiqətən də bu ritorika və bu təfəkkürlə Ukraynanı məğlub eləyə bilsələr, ondan sonra həmin o Kremlin sözçülərinin dediyi kimi oturub baxacaqlar ki, hansı istiqamətə davam eləsinlər. Oturub bunu Avropalı gözləməlidir mi? Ona görə də toplaşdılar və o qərarı, daha doğrusu o anons elədilər o mövqeyi ki, biz hətta Ukraynanın məğlub olmaması üçün Ukraynaya Avropalı hərbçilər də göndərə bilərik. Bəli, bu barədə bir qərar yoxdur. Amma təkcə bu sözün deyilməsi, bilirsiniz bu nəyin mesajıydı? Həm Avropalıları hazırlayır buna, həm Rusiyaya xəbərdar edir ki, Ukraynanın məğlub edilməməsi, Ukraynanın müdafiəsi bizim üçün o qədər önəmlidir ki, hətta biz öz ordumuzda Ukraynaya yerdə bilərik. Ən azı bir neçə ölkə artıq bu qənaətə gəlib, başqaları da müzakirə edirlər. O təkzib eləyənlər var əlbəttə ki, amma nə zaman təkzib eləmirlər ki? Hatırlayırsınız yəqin ki, nəinki F-16-ları, hətta tank verməyi belə uzun müddət təkzib eləyirdilər. Artilleriya verməyi təkzib eləyirdilər. Sonra nə oldu? Gəldilər o fikrə. İndi Macron, Lirland, bir sıra ölkələr qabağa düşüblər ki, biz Ukraynanın məğlubiyyətinə dözməkdənsə, hətta Ukraynaya ordu yeritməyə belə hazırıq. Bu nəyin mesajıdır? Bunu verən zaman bu mesajı artıq bütün Avropa kontingenti, Qərb kontingenti səfərbər olunur ki, deməli görün burada Ukraynanın sadəcə taleyi həll olunmur, burada Avropanın taleyi həll olur. Onda nə eləyək? Ora övladlarımızın gedib ölməməsi üçün elə bugün biz Ukraynanı yaxşı müdafiə eləyək. Və ardınca nə baş verir? Deməli Macron elan edir ki, Fransanın liderliyi ilə Ukraynaya orta və uzaq mənzilli raket və bombaların, aviasiya bombalarının verilməsi ilə bağlı koalisiya yarandı. Və bu barədə heç kim danışmır, heç kim buna etiraz eləmir. Deməli, siyasətdə çox zaman bu olur. Daha bir ekstravagant, qeyri-adi bir iddia irəli sürülür. Deməli, bir çoxlar onu təkzib eləməyə çalışır, Rusiya ondan qorxuya düşür. Amma ardınca nə reallaşır? Deməli, Ukraynaya orta və uzaq mənzilli, birinci dəfə də uzaq mənzillilərdən söhbət gedir. Hər zaman orta mənzilli raketlərdən söhbət gedirdi. İndi hətta uzaq mənzilli raket və bombaların verilməsi ilə bağlı koalisiya yaranır. Artıq legallaşır, legitimləşir ki, Ukraynaya uzaq mənzilli silahlar da veriləcək. Və tam da o günlərdə Stoltenberg, NATO-nun baş katibi elan edir ki, bizim Ukraynaya verəcəyimiz F-16'ların Rusiyanın içindəki hədəfləri vurmaq səlahiyyəti də olacaq. Ardınca Finlandiyanın təmsilçisi deyir ki, biz şəxsən Ukraynaya heç bir məhdudiyyət qoymuruq. Bizim silahlarla vura bilər Rusiyanı. Deməli, artıq yeni bir mərhələdən söhbət gedir. Yeni bir mərhələdən gedir söhbət və ABŞ Müdafiə Nazirinin o açıqlaması da yenə ikilidir. Bir tərəfdən daxili siyasətə yönəlir. Müəyyən qədər o respublikaçı kongresmenləri sıxmadan ötürüdür ki, görün ha, siz əgər bu yardımı Ukraynaya ayırmasaz, o 60 milyard dollar Ukraynaya yardım getməsə, Ukrayna özü özünü müdafiə edə bilməsə, biz məcbur olub Rusiya ilə savaşmalı olacağıq, ay millət. Bax, bu respublikaçı kongresmenlərin sayəsində bizim Rusiya ilə birbaşa, üz-üzə savaşmaq riskimiz yaranacaq mesajıdır. Daxili siyasət üçündür, həmin o yardımların qabağını alan kongresmenlərə təzyiq üçündür. Amma o biri tərəfdən həm də bəli xalqları, siyasi establishmenti, elitanı daha sərt qərarlara hazırlamaq xarakteri daşıyır. Çünki baxıb gördülər ki, bəli onlar da inanmırdılar ki, biraz əvvəl dedim, Avropanın mərkəzində 10 minlərlə bina 21-ci əsrdə
raket, bomba zərbələriylə dağılacaq, 10 minlərlə dinc insan qalacaq o qalıqların altında, yarım milyon gənc Avropalı öləcək. Bunu 5 il, 10 il bundan qabaq kimsə təsəvvür edə bilmirdi. İndi ona görə də artıq pis şeylər gözləməyə başlayıblar. Vaxtilə sadəlöv olublar. Soyuq müharibənin bitməsindən sonra hərbi sənayeni inkişaf etdirməyiblər. Arxayın oldular ki, artıq müharibə təhlükəsi Rusiya ilə bitdi. İndi birdən-birə xəbər tutublar ki, Rusiya ilə həmin aqressiv Rusiyadır. Deməli, bu bəyanatların verilməsinin ikinci səbəbi də xalqları, dövlət institutlarını, hərbi qüvvələri potensial münaqişəyə cəlb eləməkdir. Və bunların hamısı Ukraynanın xeyrini işləyir. Bilirsiniz, bunların hamısı gətirib ona çıxardır ki, bir halda ki, Ukraynanın məğlub edilməsi, edilməməsi bu qədər Avropa və ABŞ üçün önəmlidirsə, deməli, nə eləməlidirlər? Hamı pul verməlidir, hamı silah verməlidir. Və artıq görürsünüz ki, Ukrayna ilə bağlı çox ciddi qərarlar verilir. Hətta mən sizə deyə bilərəm ki, Avropa siyasi elitası bir neçə aydır ki, Trump'ın məlum açıqlamasından sonra o variantın üzərində işləyir ki, hətta birdən ABŞ-da həqiqətən də hakimiyyət dəyişikliyi olsa və yeni hakimiyyət Ukraynanı müdafiə eləməkdən imtina eləsə, Avropa özü namizəd statusu verdiyi Ukraynanı sona qədər müdafiə eləməkdə israrlıdır. Avropanın iqtisadi gücü Rusiyadan 10 dəfə güclüdür. Təkcə həmin o Avropanın öncül dövlətləri Almanya və Fransanın birlikdə iqtisadiyyatı Rusiya iqtisadiyyatından 4 dəfə artıqdır. Yəni Avropanın nəzəri cəhətdən hətta ABŞ-sız da Ukraynanı müdafiə eləmək potensialı var. Ona görə də bu söhbətlər hamısı gəlib çıxır axırda, Ukraynanın xeyrini işləyir və qətiyyən təsadüfü deyil ki, Ukraynanın indi hal-hazırda çox müasir hava hücumundan müdafiə sistemi formalaşır. Görürsünüz, bütün sosial şəbəkələr yazır ki, 10 gündə 13 Rusiyanın müasir təyyarəsi vurulub. Cəmi o ölkə ki, 15-20 təyyarə istisal edir bir ildə, 15-20 təyyarə istehsal olunur. O da müharibədən əvvəlki statistikadır. İndi bu saat bu embargo, sanksiyalar şəraitində heç bilmək olmaz o 15-20 təyyarə də istehsal olunur, yoxsa yox. Bu saat onlar artıq gizlidir, deməli sir sayılır artıq o təyyarələrin istehsalı. Müharibədən əvvəlki statistikaya mən istinad edirəm. 10 gün ərzində 13 müasir təyyarə itirdi. Deməli ki, Ukraynaya daha müasir silahlar verilir. Və indi hələ orta mənzilli və uzaq mənzilli raketlərin, bombaların verilməsindən söhbət gedir. Hələ qarşıda F-16 mərhələsi var. Deməli, növbəti mərhələ Rusiyanın Qara Dəniz donanmasını və aviasiyadakı, səmadakı üstünlüyünü aradan qaldırmaqdır. Ona görə də bunlar çox mühüm proseslərdir. Və bu arada sizin sualınızın son hissəsinə də toxunmaq istəyirəm. Əlbəttə ki, Ukrayna prezidenti Zelenskinin Ermənistana, hətta Azərbaycana da səfəri ilə bağlı həm erməni mətbuatında, həm Ukrayna mətbuatında yazılar oldu. Amma sonra mən daha ciddi media qurumlarında bu mövzunun davam etdiyini görmədim. Ona görə də mən açıq bunu çox da real hesab eləmirəm. Çünki birincisi hesab edirəm ki, Zelenskinin xüsusilə də Ermənistana səfəri təhlükəsizlik baxımından yəqin ki, heç onun ətrafı tərəfindən məqsəd uyğun hesab olunmaz və Ermənistan-Rusiya münasibətlərində də bəlkə qırılma nöqtəsinə gətirib çıxardar. Biz görürük ki, Ermənistan çalışır ki, asta-asta Rusiyadan aralansın. Ona görə də rəsmən heç kollektiv təhlükəsizlik müqaviləsindən çıxmaq ərizəsini hələ də verməyiblər. Baxmayaraq ki, artıq Avropa Birliyinə namizəd olmaq istədiklərini rəsmən elan elədilər. Amma hələ də çalışırlar ki, mərhələli hərəkət eləsinlər. Açığı mən şəxsən bu mərhələdə gözləmirəm Zelenskinin regiona səfərini və Azərbaycan hakimiyyətinin də bu mərhələdə gözləmirəm. Deməli, belə bir səfərə hazır olduğunu. Amma prinsip etibarilə Rusiyada vəziyyət dəyişəndən sonra, hansına ki, mən inanıram, dəyişəcək bu vəziyyət, yəqin ki, Zelenski artıq demokratiyanın, azadlığın, avrointeqrasiyanın simvolu olaraq bir gün Cənubi Qafqazada gələcək.